Hansı cümlədə ümumi ismin xüsusi ismə keçməsinə aid nümunə verilmişdir? Kəndin gözəli çiçək artıq ali təhsil almaq üçün şəhərə gələcəkdi. Çiçək kim sualına cavab verdi, xüsusi isimdir. Ümumi olaraq işləndiyi zaman gül çiçək, demə isim kimi işlənir. Demə A variantı birinci variantımız doğrudur. Azadlıq düşüncəsi mətni narahat edirdi. Burada xüsusi ismimiz mətndə kim. Amma ümumi olaraq işlətdiyimiz zaman mətn yəni sarsılmaz, dözümlü bu mənalarda işlənirsə sifətdir. Necə? Sualına da cavab verir. Xeyli düşündükdükdən sonra əziz yola düşdü. Əziz kim? Amma əziz adam işlədirilirsə, o zaman artıq sifət olur. Qorxmaz anasının bütün istəklərini sakitcə dinlədi. Kim qorxmaz? Amma qorxmaz oğul deyiriksə, necə? Suala cavab verir. Bu zaman sifət kimi işlənir. Dostlar Nadir qələbə münasibəti ilə təbrik etdilər. Kimi? Suala cavab verir, xüsusi isim olur. Amma Nadir tapıntı kimi işlədirsə, sifət olur. Demək, xususlaşdıığı zaman digər nitq hissələri ismə keçə bilər. Amma bizim axtaracağımız cavab Ümumi olaraq da isim kimi işlənən və xüsusi olaraq da isim kimi işlənə bilən söz idi. Ona görə bu cavabımız 1-ci cümlədədir.